Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərqaz İstehsalat Birliyinin Space Televiziyasının birgə layihəsi olan Qazdan Ayıq Olaq verilişi efirdədir. Sizinlə studiyada mənəm Könül Quliyeva. Bugünkü qonağım Sokar Azərqaz İstehsalat Birliyinin rejimlərə nəzarət və mərkəzi dispeçer şöbəsinin rəisi Rasim Əhmədovdur. Rasim əm, xoş gördük sizi. Xoş gəlmişsiniz studiyamıza. Rejimlərə nəzarət və mərkəzi dispeçer şöbəsi. Şöbənin əsas vəzifəsi nədən ibarətdir? Demək, Azərqazın rejimlərə nəzarət və mərkəzi dispeçer şöbəsinin əsas vəzifəsi Respublika ərazisində istehlakçıları davamlı, fasiləsiz təbii qazla təmin etmək məqsədi ilə Azərqaz İstehsalat Birliyi üzrə qaz təchizatı rejimlərinin ümumi idarə edilməsinə ibarətdir. Bundan başqa təbii qazın təchizatçılardan qəbul rejiminə nəzarət etməkdən ibarətdir. Bundan həmçinin müxtəlif diametrli qaz kəmərlərində, müxtəlif təzyiqli qaz kəmərlərində texnoloji təzyiq rejimlərinin maksimal icazə verilmiş hədd daxilində saxlanmasına nəzarət və icra etməkdən ibarət. Bu saat ən aktual məsələ qışa hazırlıq mövsümü ilə bağlıdır. Ona görə də bilmək istəyərdik, qaz təchizatı şəbəkəsində payız qış mövsümünə hazırlıq səviyyəsi nə yerdədir? Könül xanım, hər olduğu kimi qış mövsümündə yəni Azərqaz İstehsalat Birliyi qaz təchizatı şəbəkəsində zəif nöqtələri qeydiyyətə alır. Yəni, müəyyən şəbəkələrdə ola bilər, yüklənmələr daha çoxdur və müəyyən tənzimləyicilərlə, siirtmələrlə bağlı və yaxud da qaz kəmərinin böyüdülməsi ilə bağlı. Müəyyən o zəif nöqtələr qeydiyyətə alınır və növbəti il üzrə tədbirlər planı yəni hazırlanır. Və hər il olduğu kimi bu ildə bizdə may ayından oktyabr ayına kimi tədbirlər planı hazırlanmışdı bütün respublika ərazisində. O tədbirlər planında nələr daxildir? Tədbirlər planında orada qaz kəmərlərinin yenilənməsi, qaz kəmərlərində cari və əsaslı təmirlər, orada demək siirtmələrin əvəzlənməsi, qaz tənzimləyici qurğuların əvəzlənməsi, təftişi, təmiri, yəni bu kimi işlər nəzərdə tutulur. Əlaqələndirmə, qaz kəmərlərinin əlaqələndirilməsi kimi belə işlər nəzərdə tutulur və onlar hamısı may, oktyabr aylarında yəni, icra olunur və artıq biz noyabr ayında qışa tam hazır vəziyyətdə gəlirik. Bundan əlavə, yay aylarında təbii qaz istehlakı haradasa 10 milyon arası olur yay aylarında, iyun, iyul, avqust aylarında, hətta sentyabr ayında da. Lakin noyabr ayından artıq təbii qaza tələbat artdığına görə və noyabr, dekabr, yanvar, fevral, mart, aprel aylarında təbii qaza tələbat artıq olduğuna görə aprel ayından noyabr ayına kimi yeraltı qaz saxlama anbarları var. Demək, Azneft İstehsalat Birliyinin tabiəçiliyində olan iki yeraltı qaz saxlama anbarı var. Qaradağ yeraltı qaz saxlama anbarı və Qalmaz yeraltı qaz saxlama anbarı. Və bu anbarlara aprel, noyabr aylarında qaz vurulur, ehtiyat qazı və noyabr ayından isə qaz götürmə, qaz götürülür həmin anbarlarda. Həmin anbarlarda da həm bufer hissə var, həm aktiv hissə var. Bufer hissə, demək, anbarlarda layda qalan qazdır. Demək, layın istismar dövrünü artırmaq üçün qalır həmin bufer qaz. Aktiv qaz isə həm götürmədə, həm də vurmada istifadə olunan qazdır. Və bu ildə biz, yəni, Sokar ailəsi olaraq yeraltı qaz saxlama anbarlarına 2 milyarda yaxın qaz vurulmuşdur. Və hesab etsək ki, nəzərə alsaq ki, yeraltı qaz anbarlarında da aktiv qalıq qaz var idi. Və haradasa 3,3 milyarda yaxın ehtiyat qazımız var. Aha, bu da yetərincə. Bu da kifayət qədər yetərincədir, bəli. Ona görə, yəni, biz qışa hazırlıqla bağlı qaz təchizatı şəbəkəsində təmir işlərini aparırıq. Lakin ona baxmayaraq, bütün təmir işləri, təftişləri aparıldıqdan sonra qazın həcmi də olmalıdır ki, biz qışa hazır ola. Qazın həcmi ilə də bağlı respublikada yəni, heç bir problem yoxdur. Qazın yəni, kifayət qədər ehtiyat qazımız yəni, anbarlarda var. Və ona görə biz qışa tam hazırıq. Təbii qazın mənbədən qaz təchizatı şəbəkəsinə ötürülməsi. Bax, bu proses necə aparılır? Könül xanım, biz mənbə deyəndə Azərqaz İstehsalat Birliyi üzrə biz qaz paylayıcı stansiyalarına nəzərdə tuturuq. Yəni, qaz paylayıcı stansiyalar bizim sərhəd nöqtələrimizdə, magistral qaz kəmərləri üzərində yerləşən strateji bir nöqtələrdir. Və əslində mənbə, yəni bizim mənbə qaz paylayıcı stansiya sayılır, amma qaz paylayıcı stansiyalara da qaz neft yataqlarından, mədənlərdən gəlir. Orada Sokar ailəsi olaraq, burada həm Azneft İstehsalat Birliyi, həm Sokarın Qaz İxrac İdarəsi və Azərqaz İstehsalat Birliyi birlikdə biz burada əməkdaşlıq edirik.
Və əsasən qaz, Respublika ərazisində hasil olunan qaz Aznef İstilat Birliyinin neft qaz çıxarma idarələri tərəfindən alınır. Orada da 28 may neft qaz çıxarma idarəsi, Əmirov adına neft qaz çıxarma idarəsi və Nərmanov adına neft qaz çıxarma idarəsi. Bunlar iri həcimli idarələrdir, əsasən bu idarələr. Və digər tərəfdən Azərbaycan Beynəlxalq Əməliyyat Şirkətinin Şahdəniz qaz yatağından, Azəri Çıraq Günəşli neft qaz yatağından və əməliyyat şirkətlərindən alınan qaz həmin nəqli sisteminə daxil olur və nəqli sistemində alınan qaz nəqli sisteminə daxil olduqdan sonra o təmizlənir, mexaniki qarışıqlardan, orada toz qətranlardan təmizlənir, mayesi udulur, nəmlilik götürülür, qurudulur. Ondan sonra yəni o nəqli hazır olduqdan sonra nəql edilir və nəql sisteminin də üzərində qaz paylayıcı stansiyalar yerləşir. Qaz paylayıcı stansiyalarında ümumilikdə Respublika ərazisində 206 qaz paylayıcı stansiya var və bunlardan da 180-i Azərqaz İstilat Birliyinin tabiəçiliyindədir, 26 qaz paylayıcı stansiya isə Qaz İxrac İdarəsinin tabiəçiliyindədir və qaz paylayıcı stansiyalardan da qidalanan qaz kəmərləri var və orada da müxtəlif təzyiqli kəmərlərdir. Əsasən orta təzyiqli və yüksək təzyiqli kəmərlərdir. Qaz paylayıcı stansiyalardan çıxışında aşağı təzyiqli qaz kəmərləri olmur. Orada əsasən yüksək təzyiq və orta təzyiqli qaz kəmərləridir. Və həmin qaz kəmərləri vasitəsilə də biz şəbəkəyə qazın ötürülməsini həyata keçiririk. Bəs qaz təchizatının dayandırılması və bərpası necə idarə olunur? Mümkün xanım, qaz təchizatının dayandırılması və bərpası qaz təsərrüfatında zəruri işlərdən biridir. Çünki istehlakçılara davamlı fasiləsiz təbii qazı vermək üçün mütləq şəkildə müəyyən zəruri cari və təmir işlərinə ehtiyac olur. Belə ki, qaz təchizatı şəbəkəsi çox müxtəlif diametrli qaz kəmərlərinin ardıcıllı birləşməsindən ibarət olan bir mürəkkəb sistemdir. Və bu sistemin də üzərində müxtəlif avadanlıqlar var, qaz tənzimləyicilər, nəzarət ölçü cihazları, siirtmələr, atıcı, bağlayıcı klapanlar, süzgəclər. Və bunların da hər biri müxtəlif vaxtlarda istismara qəbul olunur və bunlar da istismara başlayan gündən etibarən və aşınmalar gedir və onlar da öz amortizasiya aşınmalarını əmtəlik məhsulu üzərinə keçirdikcə müəyyən istismar müddətlərini başa vururlar və onların əvəzlənməsinə də müəyyən ehtiyac duyulur. Ona görə qaz təchizatı sistemində çox kiçik işlər var ki, biz onları qaz təchizatı dayandırılmadan görürük. Qaz kəmərlərinin boyanmasıdır, manometrin quraşdırılması, daralıcı qurğuların əvəzlənməsi, qaz tənzimləyici qurğularda əgər bypass xətlərində problem yoxdursa, onlardan baş vermiş nasazlığın aradan qaldırılması. Bu işlər görülən vaxtı biz qaz təchizatını dayandırmadan icra edə bilirik. Amma qalan digər qaz təhlükə işlərin görülməsində mütləq şəkildə qaz təchizatının dayandırılması və həmin təmir işlərinin görülməsi zərurətdir. Bəli, fasiləsiz təbii qazı istehlakçılara çatdırmaq üçün. Rasimən, inzibati, ictimai və fərdi yaşayış evlərinin qaz təchizatının tənzimlənməsi necə həyata keçirilir? Mükemmel xanım, bizdə bu qaz təchizat sistemində hal-hazırda texnoloji rejimlər bir pilləli və iki pilləli olmaqla tənzimlənir. Əsasən, iki pillələdir Respublika ərazisində. Bir pilləli sistemində var. Bir pilləli sistem o ərazilərə düşür ki, orada daha çox fərdi yaşayış evləri salınan ərazilərdir. Bir pilləli sistemdə qaz paylayıcı stansiyalardan qidalanan orta təzyiqli qaz kəmərləri fərdi evin qaz kəmərləri orta təzyiqlə nəql olunur və həmin qaz kəmərlərindən ayrılan qollar fərdi evlərə ayrılır və fərdi evlərin sayğaclarının qarşısında tənzimləyici quraşdırılır, fərdi tənzimləyici quraşdırılır. Həmin tənzimləyicilərin də girişində 100 millibardan az olmamaqla təzyiq olur və həmin tənzimləyici öz funksiyasına uyğun olaraq qazın təzyiqini aşağı salır və aşağı təzyiqə çevirərək və daxildə fərdi yaşayış evinin daxil qaz xətləri üzərində olan məşə cihazlarına 13-30 millibar arasında təzyiqlə təbii qazın verilməsini təmin edir. Yəni, bir pilləli sistemdə hər bir fərdi evin sayğacının qarşısında tənzimləyici qurğunun olması vacibdir. İkinci, iki pilləli sistemdə isə, hansı ki, böyük əksəriyyət iki pilləli sistemdən gedir, burada isə qaz kəmərləri, qaz paylayıcı stansiyalardan qidalanan orta təzyiqli qaz kəmərləri yaşayış məskənlərində yaxın bir ərazidə qaz tənzimləyici qurğu və yaxud şkaflara quraşdırılmaqla
orta təzyiqdən aşağı təzyiqə keçirilir və bu halda mənzillərin, sayğacların, hər bir mənzilin sayğacının qarşısında fərdi tənzimləyicilərin quraşdırılmasına ehtiyac olunur. Ona görə əsasən iki pilləli sistemlə olur. Bir pilləli sistem, yəni birbaşa orta təzyiqdən qaz verilir, tənzimləyicinin və sayğacının girişinə kimi, tənzimləyicinin, sayğacının girişinə olan tənzimləyicinin girişinə kimi. İkinci, iki pilləli sistemdə isə aşağı təzyiqli qaz verilir. Bu halda fərdi tənzimləyiciyə ehtiyac olunur. Amma əksəriyyət bütün ərazidə böyük bir hissə əsasən iki pilləli sistemlə, yəni gecə-gündüz rejimi olmaqla iki pilləli sistemlə yəni icra olunur. Deməli, Rasim bəy, belə bir iddia var. İddia olunur ki, əvvəlki illərdən fərqli olaraq indi mavi yanacağa qoxu verən maddə vurulmur. Bu nə dərəcədə doğrudur? Xeyr, Kömür xanım, o əsas olmayan bir məlumatdır. Məlumatdır, bəli. Çünki qaz təhlükəli bir ümumiyyətlə, metan bəs qazı... Bəs nəyə görə belə bir iddia var? Təbii qazın əsası metan qazıdır. Da? Yəni, təbii qazın 70-98% metan qazıdır. 70-98% arasında olur. Yəni, əgər 78% metan qazı varsa, o demək deyil ki, bu qaz... ümumiyyətlə, qaz yanacaq kalorin ekvivalentə görə, yəni onun əsas yəni, məzmunu onun istilik vermə qabiliyyətidir. Və istilik vermə qabiliyyətinə görə demək neft məhsulları, təbii qaz, demək daş kömür, şeist, odun, cağ, yəni bunlar hamısı yəni müəyyən istilik törətmə qabiliyyətinə görə enerji məhsulları sayılır. Və təbii qazın da tərkibi əsasən metan qazından ibarətdir. Təbii qaz iyisizdir, çünki onun tərkibində hidrogen sulfid çox azdır, bəzi hallarda izi var, yoxdur. Ona görə ona mütləq şəkildə qoxu verən etil berkaptan deyilən adarant vurulur. O da müəyyən hesabatlarlandır. Demək, qazın standartında da o öz əksini tapıb ki, hansı miqdarda, məsələn, 0-dan 1036 qramdan artıq olmaq şərti ilə vurulmalıdır. Və orada da qeyd olunur ki, demək, yayda, bizdə yayda demək, temperatur yüksək olduğuna görə, bilmə qabiliyyəti daha yüksək olduğuna görə, o 8 qram vurulur 1000 kuba. Qışda isə 1000 kuba 16 qram olmaqla vurulur. Və burada da belə bir şey var ki, bir qapalı bir şəraitdə aşağı partlayış həddinin 5-də 1-i qədər qaz sızarsa, kəskin iyi hiss olunmalıdır. Ona görə yəni, adarantın vurulmaması belə bir şey, yəni ki, mümkün olmayan şeydir. Sadəcə olaraq əvvəllər qaz sayğaclarının girişlərində yivli birləşmələr daha çox idi. Yivli birləşmələr nə qədər kif olsa belə, yivli birləşmədə müəyyən qədər gözə görsənməyən sızmalar olur. Adarant qazı da çox iyili bir komponentdir və o da cüzi sızanda və iyi yayıla bilir. Və son vaxtlar həmin o sayğacların girişlərini qaynaq üsulu ilə yığılması prosesi gedir bütün Azərbaycan üzrə. Və bu baxımdan da o sızmalar azaldığına görə, həm də ki, şəbəkədə olan sızmalara qarşı böyük, geniş bir səhətli bir işlər gedir ki, bu da öz nəticəsini göstərir itkilərin azaldılmasında. Yəni, sızmalar azaldığına görə də o iyin gəlməməsi, yəni onunla izah olunur. Yəni, qaza adarantın vurulmaması, yəni həmin də qaz yananda qazın iyi gəlmir. Yəni, qaz sızan da iyi gəlir. Mavi yanacağa qoxu verən maddənin vurulmaması kimi bir iddia yoxdur. Demək, Rasim müəllim, qaz dayanmaların azalması və ümumiyyətlə prosesin daha effektiv idarə olunması üçün nələrin olmasını istəyərdiniz? Mükəmmül xanım, qaz təhsilatının dayandırılmasının azaldılması istiqamətində bugün də biz işlər görürük. Yəni, qaz kəmərlərinin bir çox hissəsini biz əlaqələndirmişik. Əlaqələndirmə vermişik ki, digər mənbələrdən, məsələn, əvvəl mövzuda saydığım o mənbələr ki, mən saydım, hardan ki, biz mənbədən qaz alırıq. Deyək ki, Şahdəniz yatağından, Azərbaycan Çıraq Güneşli yatağından, deyək ki, qaz emalı zavodundan, Səngəçal baş qurğularından. Eləcə də daxili şəbəkədə də bu saydığım mənbədən alınan qazdır, nəqli sistemindən alınan qazdır. Bir də var qaz təhsil şəbəkəsi. Qaz təhsil şəbəkəsində də biz qaz kəmərlərini texniki imkan olduğu təqdirdə biz onları əlaqələndirmişik ki, bir xəttdə qaz təhsilatının dayandırılan vaxtı digər xəttindən biz abonentlərin təbii qazla təmin edək ki, abonent hiss eləməsin ki, biz daxildə şəbəkədə təmin işləri aparırıq. Amma bunu bütün şəbəkə üzrə aparmaq mümkün olmur. Təbii ki, bəzi yerlərdə o əlaqələndirmə işləri olmadığına görə qaz təhsilatı, qısa müddətli qaz təhsilatının dayandırılması halları baş verir. Amma biz çalışırıq ki, bunu lokal hal dayandıraq. Yəni ki, qaz kəmərlərinin üzərində harada layihə üzrə mümkünsə orada biz sirtmələr quraşdırırıq. Bu sirtmələri də biz davamlı olaraq quraşdıra bilmərik. Çünki qaz kəməri üzərində hər hansı bir bağlayıcı avadanlıq istər o tənzimləyici olsun, istər orada sayğacı olsun. Bunlar hamısı hidravlik müqavimətlərdir və qazın təzyiqini aşağı salan bir müqavimətlərdir.
Bizdə də yəni əsas məqsəd ondan ibarətdir ki, istehlakçıların təbii qaz optimal təzyiqlə verə bilək. Ona görə həmin o hidravlik müqavimətləri də biz maksimum həm azaltmalıyıq, həm də lazım olan yerdə biz uğraşdırmalıyıq ki, lokal dayanmaları icra edə bilək. Çox sağ olun Rasim müəllim. Təşəkkür edirəm sizə studiyamıza gəldiyinizə görə. Belə dəyərli izləyicilərimiz, bizə ayrılan vaxt burada sona çatdı. Siz Azərqaz İstehsalat Birliyinin Space Televiziyasının birgə layihəsi olan Qazdan Ayaq Olaq verilişinizdədir. Sizdən gələn həftə eyni vaxtda, eyni məkanda yenidən görüşəcəyik. Sağ olun, sağlıqla qalın.